açmaq üçün uca söz ən böyük matahım olsun. Peyğəmbər köməyim, Qur'an dayağım, yardımcım tək olan Allahım olsun. Peyğəmbərin şəhərinə girmək üçün, Peyğəmbərin şəhərini görmək üçün, o şəhərin yaşlı cənnət bağlarında arzuların meyvəsini dəlmək üçün bir qapı var. O qapını öz əlimlə açım dedim. Onun irfan işığını ürəyimə saçım dedim. O qapının öz kilidi, öz açarı. O qapının idrak dili, söz açarı. O qapının elmi yükü, fəlsəfəsi, Yaradanın Bismillah'dan gələn səsi. O qapının İslam ruhu, Müslüm canı, Adəm oğlu, o qapını yaxşı tanır. O mərifət qapısıdır, xidmətçi kamil insan. O şəriət qapısıdır, dürüst ağıl, dürüst iman. O təriqət qapısıdır, doğru yoldur, doğru ərkan. O həqiqət qapısıdır, bəlli ağıl, bəlli nişan. O bir qüdrət qapısıdır, Xeybər adlı nişanı var. O cəsarət qapısıdır, Bədr adlanan meydanı var. O mərifət qapısıdır, fəqirlərə ehsanı var. O imamət qapısıdır, dünya boyda heyranı var. O məhəmmət qapısıdır, yol göstərən Qur'anı var. O qapıdan o tərəfə Peyğəmbərin şəhəri var. O şəhərin Şah-ı Mərdan dediyimiz əskəri var. O qapıdan girənlərin Allah'ı bilir, Peyğəmbəri kitabı birdir. Ruhundaki hoş məqamı dilindəki kitabı bir. Birlik orada, birlik orada, dirilik orada. Er meydanı istəyənə ərlik orada. O qapıdan şübhə keçmir, güman keçmir. O qapıdan yaxşı keçir, yaman keçmir. O qapıdan ışıq keçmir, duman keçmir. O qapıdan iştah keçmir, tamah keçmir, savab keçir, günah keçmir. O qapıdan keçmək üçün sudan durur aydın arı, ürək gərək. Təbiətin ipək gərək, məhəbbətin mələk gərək. Həmin qapı Həzrət Əli qapısıdır. Möminlərin əfəndisi İmam Vəli qapısıdır. Ədalətin gücü onun, gücün ədaləti onun. Tanrının cənnəti onun, Allahın rəhməti onun. Allah evində doğulan, gözünü Kəbədə açan. Könüllərin həvəsiyle aləmlərə işıq saçan. 10 yaşından Peyğəmbərə sirdaş olan, arxa olan, dayaq olan, qardaş olan. Peyğəmbərə bir ağacdan mayalanan. Peyğəmbər işığında ziyalanan. Ruhu təmiz, eşq, uca nəfsi halal. Sinəsində iman adlı bir cah cəlal. İslamın ilk müsəlmanı, imamətin qəlbi canı, Əbu Talib övladlarından dönüb Şah-ı Mərdan olan, dönüb Şiri Yazdan olan, qəhrəmanlar qəhrəmanı, daim mərd meydan olan, sayı gəlməz savaşlarda İslamın şah əlamdarı, uca Allah bayraqları, gecə gündüz fikri, zikri Allahla, dar ayaqda çətin gündə dönüb Əsədullah olan, kimsəsi arxa durub yetimlərə yar deyilən, savaşlarda ünvanına Heydər-i Kərrar deyilən. Kasıblığı fəqrini ən böyük var dövlət bilən. Bu dövlət insan üçün tükənməz bir sərvət bilən. Qəlbimizə, ağlımıza səda verən. İlahi bir ədalətlə ruhumuza qida verən. Ağır hicrət gecəsində Peyğəmbərə sipər olan. Peyğəmbər qorumaq üçün canında güc, təpər olan. Peyğəmbərin həm bu dünya, həm də ahirət qardaşı. Qeyrət, cəsarət qardaşı. Ey Peyğəmbər şəhər, haqq qapısı, şah qapısı. Ululara vətən olan, ulu bir dərgah qapısı. Bizdən sənə salam olan, ey Əbu Talib evladı. Qazi ələn savaşların mərd oğlu, qalib evladı. Səni sevmək imandandır, ey imanı dastan olan. Gül ağzından gül tökülən, hər sürü gülüstan olan. Səni sevmək imandandır, torpaq kimi, vətən kimi. Peyğəmbərlə bir olursan, vücud kimi, bədən kimi. Bir gün məndən soruşdular. Şair qardaş, səndən ötürü söylə kimdir Mövləli? Ürəyindən bir səs qopdu, haqqa gələn səda kimi. Ədalətin zirvəsində, həqiqətin növbəsində zamanlara hakim olan bir həkimdir Mövləli. Adını Allah qaldır, eşqini Peyğəmbər öyrür. Səhər vaxtı üfüqlərin al rəngidir Mövləli. Düldül atı qəmbər quru, zülflər kəskin qılıcı, ədalətin yer üzündə ahəngidir Mövləli. Eşqi ləkər ruhu zədə, dili qeybət tanımadı. Haqq
Haqqdan deyir başqa arzu, başqa niyyət tanımadım. Ömrü boyu qalib oldu, məğlubiyyət tanımadım. Başdan başa qələbələr çələngidir Mövla. Ucan İslam dünyasının bir ər oğlu, ər babası. Lap bu günün özündə də ruhu təzə tər babası. Həsən ilə Hüseyin adlı qoşa imamlar babası. Həm savaşdır, həm barışdır, həm cəngir Mövla. Allahümme sallallahu aleyhi ve sellem.